Milli məclisin deputatı Fazil Mustafa müalicə aldığı tibb müəssəsində ikinci dəfə əməliyyat olunub. Bu barədə deputatın köməkçisi Əjdər Əliyev məlumat verib. O bildirib ki, Fazil Mustafanın çiyinindən aldığı yara ciddi olduğundan ikinci dəfə əməliyyat lazım olub. Hazırda onun səhhəti qaydasındadır. Millət vəkili Fazil Mustafa hadisə ilə bağlı bu gün səhərdə ilk açıqlamasını verib. O haqqında saytın rəhbəri Enola Fətullayevlə əlaqə saxlayıb. Evə qədər sürdüm. Maşını garajda daxil etmək istəyəndə nə olduğun başa düşmədim. Pultun düyməsini sıxıb garaja daxil olmağa hazırlaşırdım. Birdən maşının ön şüşəsi silkləndi. Çinimdə dəhşətli ağrı hiss elədim. Ağırlaşdıqdan sonra bunun atəş zərbəsi olduğunu anladım, çünki atəş səslərini eşitdim. Qapını açıb düşdüm. Darvazaya tərəf bir neçə addım atanda artıq ikinci güllə mənə dəydi. Ayağımdan yaralandım. Evə gedərək tez qapını bağladım. Millət vəkilinin sözlərinə görə, onlar qapını bağlayandan sonra təcili yardım və hüquq mühafizə orqanlarına məlumat veriblər. Təcili yardım maşınında özümü təhlükəsiz hiss edəcəyim xəstəxanaya aparılmağımı xahiş etdim, amma çox qan itirmişdim. Bədənim əsirdim. Daha heçinə xatırlamıram. Açıklama verərkən Fazil Mustafa Nayat yoldaşı və oğlu da yanında imiş. Hayət yoldaşı əlavə edib ki, atışma qorxulu olub. Fazil Mustafa isə möcüzə baş verdiyin əlavə edib. Özüm də başa düşmədim ki, necə sağ qaldım. Allah saxladı. Möcüzə oldu. Xatırladaq ki, deputat ilk olaraq klinik tibbi mərkəzdə əməliyyat olunub. Daha sonra o başqa tibb müəssəsinə köçürülüb. Qeyd edək ki, hadisə martın 28-i saat 21:50 radələrində qeydə alınıb. Belə ki, Milli Məclisin deputatı Mustafa Fazil Qəzənfəroğlu'na yaşadığı evin qarşısında Kalaşnikov avtomat silahından atəş açılaraq terror aktı törədilib. Nəticədə Fazil Mustafa bədəninin sağ çiyin qorşağıını və sağ budun aşağı 1/3-ünü dərib keçən güllə yarası alıb. Ona zəruri tibbi xidmətlər göstərilib. Faktla bağlı Dövlət Təhlükəsizlik Xidmətinin İstintaq Baş İdarəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi açılıb. Terror aktını törətmiş şəxsin və cinayət hadisəsi ilə əlaqəsi olan digər şəxslərin müəyyən olunaraq cinayət məsuliyyətinə cəlb olunması istiqamətində kompleks təxirəsalınmaz əməliyyat istintaq tədbirləri həyata keçirilir.